Hazırda dünyanın bütün ölkələri tezliklə bu bəladan xilas olmanın yollarını axtarır və bu istiqamətdə intensiv olaraq işlər görülür. Eyni zamanda uğurlu nəticə də olarsa, həmin təcrübəni digər ölkələrlə də bölüşürlər və müşahidələr onu göstərir ki, hansı ölkələrdə insanlar qaydalara əməl edir, həmin ölkələrdə vəziyyət müsbət məcraya dəyişir. Avropa Büromuz Almaniyadakı durumdan, bu ölkənin təcrübəsindən bəhs edən süjet hazırlayıb. Bugün Almanya koronaya karşı en uğurlu mübarizə aparan ölkələr sırasındadır. Nəticə də sevindiricidir. Koronaya yoluxanlarla sağalanlar arasında nisbət ikincinin xeyrinədir. Bütün bunlar deməyə əsas verir ki, insanlara artıq sərbəstlik vermək olar, qadağaları ortadan götürmək olar. Amma müəyyən səbəblərdən dövlət hələ ki buna getmir. Hələlik görüntü bundan ibarətdir. Hələlik görüntü bundan ibarətdir ki, Berlinin məşhur Brandenburg qapıları, hansı ki adi vaxtlarda bura turistlə, yerli sakinlərlə dolu olurdu, 5-10 nəfərin gəlişi ilə təskinlik tapmağa məcbur. Qadağaların yumşaldılması ilə bağlı qərar hər gün yoluxanların statistikasına uyğun olaraq verilir. Yoluxmaların real nəticələri isə bir neçə gündən sonra bəlli olur deyə, müvəqqəti azalmadan dərhal sonra yumşaltma qərarı verməyə tələsmirlər. Hazırda Almaniyada əsas qadağalardan olan sosial məsafənin qorunması və qapalı yerlərdə qoruyucu maskalardan istifadə qüvvəsində qalır və insanlar buna əməl edirlər. Çox ümid edirəm ki, iyul-avqust aylarında qadağalar götürüləcək. Açıq havada maskada gəzmək məcburiyyəti yoxdur. Amma qapalı yerlərdə mütləq istifadə etməliyik. Bunun nə qədər davam edəcəyini hələ bilmirəm. Amma hamı kimi bu qaydalara əməl edirəm. Hər hansı bir dəyişikliyi barədə məlumat verildikdə isə onlara uyğun hərəkət edəcəm. Hesab edirəm ki, bu tipli qlobal məsələdə fərdi qərarlar vermək yanlış olardı. Bu sahədə məşğul olan qurumlar analizlər edib qərarlar verirlər. Bizim işimiz isə ona əməl etməkdir. Ümid edirik ki, ayın 15-dən sonra sərbəstlik bir qədər artacaq. Qadağaların götürülməsi ilə bağlı müzakirə olunan sahələrdən biri də təyyarə reysləri, uçuşlarla bağlıdır. Son məlumat belədir ki, ayın 15-də reyslər bərpa olunacaq, amma bu hələ dəqiq deyil. Ümumiyyətlə, bu mövzuda hər gün az qala yeni bir məlumat daxil olur, bəziləri hətta bir-birini təkzib edir. Bir çox müşahidəçilərin, mütəxəssislərin fikrincə intensiv reyslərin bərpası ən azı bu ayın sonuna qədər mümkün olmayacaq. Hələlik isə insanlar aprel ayından qoyulan tələblərə riayət edir. Daha çox sərbəstlik almaq arzusunda olanlar, əlbəttə səbirsizliklə iyunun 15-ni gözləyirlər. Müşahidələr isə göstərir ki, onların istəkləri tam olaraq reallaşa bilməyəcək. Qadağaların yumşaldılmasının növbəti mərhələsi öncədən qeyd olunan bir sıra sahələrə aid olmaya bilər. Şahin Abbasov, İnna Paul, Səbuhi Turan, ATV-nin Avropa Bürosundan, Berlin, Almaniya.